Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Yüksək Çinli məmurlara Qarabağa getməyə icazə verilmir. Bu haqda biz Azərbaycanın bəyanatından bilirik. Konkret AS xəbər verir ki, bu sözləri Ermənistan fraksiyasından deputat Armen Rüstəmyan media açıqlamasında deyib. O, Stokholmda Azərbaycan Xarici İşlər Nazirliyi başçısının məhz erməni deputatların Xankəndiyə getməsi barədə qərardan sonra Ermənistan Xarici İşlər Naziri Ararat Mirzoyanla görüşdən imtina etməsinə də toxunub. Azərbaycanlılar artıq Qarabağ probleminin mövcud olmadığı haqda təzyiqi artırırlar. Rüstəmyan Azərbaycanla Ermənistan arasında yazılı və şifahi razılaşmalar olduğunu bir daha vurğulayıb və bildirib ki, biz həmin şifahi razılaşmaların gerçəkliyi ilə üz-üzəyik.